Zaman zaman canım komşumuz olan İran'la Azerbaycan arasında münakaşalar yaşanır. Bellidir ki, İran Azerbaycan'da özünə küfrü agentur və şəbəkəsi formalaşdırır. Onların əsasən dindar camiyədə olduğu ehtimal edilir. Ancaq kütləvi informasiya vasitələrində aparılan son əməliyyat bunun heç də belə olmadığını sərgiləyir. Bəs İran agentlərinin daha çox hansı sahələrdə olduğunu ehtimal etmək olar. Məsələn, siyasət, ədəbiyyat, mədəniyyət sahəsində də belə agentlər ola bilərmi? Söylənən fikirlərlə bağlı müstəqil siyasətçi Binyamin Qəmbərli Bakı xəbərə açıqlamasında bildirib ki, İran 30 ildən artıqdır ki, Azərbaycanın yürütdüyü mehriban qonşuluq münasibətlərinə qarşılıq davamlı olaraq öz bəd əməlləri ilə cavab verir. Dəfələrlə bəyan etmişik ki, İranın Azərbaycana qarşı dost, mehriban qonşuluq niyyəti yoxdur. Bu dövlət Azərbaycanın müstəqilliyi və güclənməsini heç cür həzm edə bilmir. Təsadüfü deyil ki, bu ölkə 30 il müddətində Azərbaycanın bütün sahələrini öz agenturasını yerləşdirmək yolunu seçib. Bir ara Azərbaycanın ləğv edilmiş Milli Təhlükəsizlik Nazirliyinin öz dövlətimiz üçün təhlükəyə çevrilməsi İranın qol qanadını daha da açmış oldu. İranın dini camiyədən istifadə etməsi prosesin görünən tərəfidir. Əslində isə onlar öz agenturasını bütün sahələrə, ədəbiyyat, mədəniyyət, idman, hətta idarə etmə sistemlərinə belə yerləşdirməyə nail olmuşlar. Bir sahədə agentura şəbəkəsi qurmaqla İran belə geniş spektrli fəaliyyət həyata keçirə bilməzdi. Azərbaycan xüsusi xidmət orqanlarının son əməliyyatları təqdir edilərək alqışlanmalıdır. Bu addımlar Azərbaycana qarşı təhlükələrin qarşısını almaq baxımından böyük önəm kəsb edir. Hesab edirəm ki, proses bütün sahələri əhatə etməklə davamlı xarakter almalıdır. Hətta sizi əmin edirəm ki, müxalifət adlanan qurumun içində belə İrana xidmət edən qüvvələr var. İranın günahı ucbatından Azərbaycanla münasibətlərin gərginləşməsi ortaya bir sıra faktları çıxardı. Artıq ölkənin Azərbaycandakı ictimai, siyasi və informasiya dayaqları Azərbaycan xüsusi xidmət orqanları tərəfindən nəzarətə götürülüb. İranın 44 günlük vətən müharibəmizdə və ondan sonraki zaman kəsiyində tutduğu erməni pərəst mövqeyi Azərbaycana isə aşkar düşmənçiliyi ilə dövlətimiz tərəfindən adekvat münasibəti görməkdədir. Ölkə ictimaiyyəti də lap elə İran pərəstlərin əksəriyyəti də rəsmi Tehranın Ermənistana açıq dəstək verdiyini görərək bu yalancı müsəlman dövlətinin əsl maskasını görməkdə və tanımaqdadır. Bugün İranın gerçək və çirkin sifəti tam ortaya çıxır və bu sifətə artıq rəğbətlə baxmaq mümkün deyil. Adında İslam sözü daşıyan İran dövləti heç bir gizliyə yol vermədən Ermənistanı dəstəkləyir və onun təhlükəsizliyini özünün qırmızı xətti sayır. Belə olan təqdirdə ekspertlər haqlı olaraq qeyd edirlər ki, İran artıq Azərbaycanı itirib. 31 il ərzində Azərbaycanda göstərdiyi fəaliyyətin üstündən xətt çəkən İran, Azərbaycanlıların ictimai rəyində artıq bitmiş durumdadır.